Eşidin. Dünən mənə Niyaməddin Musayev mesaj yazıb ki, anaya sənin, anaya mənim, anaya heç kimin. Tanıya bilmədim, biri də yazıb ki, bəs tüfəngim paslanıb ata bilmirəm. Günümə bax, Dalıcanlı Makronun arvadı yazıb ki, bacın sağa qurban. Sil gözlərinin yaşını. Mən ölməmişəm. Harda səy şey var, məni yığar. Maraqlı mesaj buydu hələ. Biri yazıb ki, Paşik, mama necədir? Sonra yazıb ki, mamaya yenə yatsın, gecədir. Günümə bax.